thank <laughs> you Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Nasasr qəsəbəsində əsas prospekt yoldan 200 metr məsafədə yerləşən 2 sot torpağın içərisində inşa edilmiş 2 mərtəbəli 4 otaqlı, tam təmirli həyət evi təklifimiz var. Evin fundamenti beton karkazdır, mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Evin ümumi sahəsi isə 180 kvadratmetrdir. İndi isə evin içərisi ilə sizi daha yaxından tanış edəcəyəm. Biz 1-ci mərtəbənin dəhlizindəyik. 1-ci mərtəbənin dəhlizi genişdir. Heyət evi tam yaşayışlı ərazidə yerləşir. Qazlı, suyu, işığı qoşulub, daimi. Sənədi isə qapçadır, tam mülkiyyət. Torpağın da, evin də qapçasıdır. Evim birinci mərtəbəsində yerləşir, qonaq otağı, mətbəx, sanitar qovşaq. İndi isə qonaq otağı ilə siz daha yaxından tanış edək. Qonaq otağı genişdir, işıqlıdır. İki pəncərəsi var. Pəncərlərin qarşısı tam açıqlıqdır. Tavan dizaynla işlənib, divarda isə tv stend quraşdırılıb. İsitmə sistemi isə kombidir. Bu gözəl həyət evinin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Həyət evi ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə qura bilərsiniz. Suallarınız ətraflı şəkildə cavablandırılacaq. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir kanalımıza abunə olub bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğun daşılmaz əmlaklarımız var: villalar, həyət evləri, bina evləri, torpaq sahələri və obyektlər. İndi isə birinci mərtəbədə yerləşən mətbəxlə daha yaxından tanış olaq. Mətbəx də genişdir, işıqlıdır, mətbəx mebeli quraşdırılıb. Tavan dizaynlaşdırılıb. Mətbəxinin pəncərəsi isə birbaşa evin həyətinə baxır. Əziz izləyicilərim, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Həm satışında, həm reklamında sizlərə kömək ola bilərik. Geniş mətbəxi var, qeyd etdim kimi. Və 1-ci mərtəbədə yerləşən sanitar qovşağı, sanitar qovşağa aksesuarları quraşdırılıb, hazırdır. Onu da qeyd etdim ki, evin hər iki mərtəbəsində sanitar qovşağı yerləşir. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı kiçikdir, 2-ci mərtəbədə yerləşən sanitar qovşağı isə genişdir. Bakı və Bakı ətrafı qəsəbələrdə, o cümlədən regionlarda hər növdə daşınmaz əmlaklarımız var. Daşınmaz əmlaklarımızın böyük əksəriyyət hissəsini isə Masazır və Xırdalan ərazisində yerləşən daşınmaz əmlaklər tutur. Hər büdcəyə hər cibə uyğun daşınmaz əmlaklarımız var. Biz ikinci mərtəbənin dəhlisindeyiz. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və balkon. İndi isə yataq otaqları ilə daha yaxından tanış olaq. 1-ci yataq otağı Genişdir, pəncərənin qarşısı tam açıqlıqdır. Əziz izləyicilərimiz, bu həyət evin digərlərindən fərq onundan ibarətdir ki, bu həyət evində pəncərlərin qarşısı tam açıqlıqdadır. Heç bir pəncərənin qarşısın heç bir maneə kəsmir. Ümumilikdə gün görən bir evdir. Gözəgüşə bir həyət evidir. İkinci bir yataq otağı, bu da genişdir, işıqlıdır. Çox gözəl bir həyət evidir. Hal hazırda evdə yaşayış var. Qeyd etdiyim kimi sənədi qutçadır, tam mülkiyyət, torpağında evində qutçası var. Bu gözəl həyət evimiz ümumi lükdə bir qonaq otağı, bir mətbəx, 2 sanitar qovşağı, 3 yataq otağı, 2 dəhliz və bir eyvandan ibarətdir. Bu isə 3-cü yataq otağı. 2-ci mərtəbədə də sanitar qovşağın aksesuarları quraşdırılıb, hazırdır. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.